Salam, kadar izleyicilerimiz 66 kvadrat belə bir kiraya mənzil çəkim təqdim eləmək istəyirik. Mənzilin gördüyünüz mətbəx hissəsidir. Mənzilin mətbəx hissəsi baş tərəfdə mənzilin sanuzeli yerləşir. Gördüyünüz bu mənzilin sanuzeli hissəsidir. Burada mənzilin yataq otağıdır. Mənzil Bakı Sumqayıt yol massivi Abşeron Gənclər Şəhərciyi Riyad Ticaret Mərkəzi 11 mərtəbəli binanın 8-ci mərtəbəsində yerləşir. Gördüyünüz hudmanı bir mənzilin yataq otağıdır. Yenə çıxdı burada koridor hissə, mətbəx hissə. Yataq otağı, bu da ki mənzilin qonaq otağıdır. Bir otağın iki otağa yığılma bir mənzildir. Mənzilin ümumi qiyməti 250 manat təşkil edir. Bizim nəlini saxlamaq üçün 055-288-0747 nömrəsini əlaqə saxlaya bilərsiniz. Kanala abunə olmağı unutmayın. Diqqətiniz üçün təşəkkürlər. Əlavə məlumatlar hamısı aşağıda qeyd olunacaq.